Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Artıq bir neçə gündür ki, xəstəxanaların direktorlarının və yaxud da ki, həkimlərinin həbs olunma xəbərlərini, saxlanılma xəbərlərini eşidirik. Bu dəfə Neftçala rayon prokurorluğu, Neftçala rayon mərkəzi xəstəxanasının direktoru Quliyev Elman Mətləboğlunun qanunsuz əməlləri ilə bağlı vətəndaş müraciətlə araşdırıb. Aparılmış istintaq zamanı Elman Quliyevin vəzifə səlahiyyətlərindən sui istifadə edərək 2020-ci il ərzində müxtəlif vaxtlarda xəstəxanaya stasionar müalicəyə koronavirus infeksiyasına yoluxmuş xəstə qəbul olmadığı halda həmin xəstəxanada işləyən qeyri-tibb və digər işçilərə müddətli əlavənin ödənilməsi ilə bağlı hesablama cədvəli barədə məlumatları hazırlayıb, müvafiq sənədləri imzalayıb, möhürlə təsdiqlədikdən sonra qeyd edilən işçilərə bank vasitəsi ilə ümumilikdə 25 min manat məbləğində müddətli əlavənin ödənilməsini təmin etməklə dövlətin mənafelərinə mühüm zərər vurmasına əsaslı şübhələr müəyyən edilib. Aprelin 22-si Elman Quliyev Mətləboğlu Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 208.1-ci maddəsi ilə təqsirləndirilən şəxs qismində cəlb olunaraq barəsində başqa yerə getməmək haqda iltizam qətimkan tədbiri seçilib. İstintaq zamanı vurulmuş maddi ziyan tam ödənilib. Cinayət işi üzrə ibtida istintaqın yekunlaşdırılaraq qısa müddət ərzində məhkəməyə göndərilməsi nəzərdə tutulur. Demək olar ki, hüquq mühafizə orqanları Respublikanın əksər rayonlarında əməliyyat tədbirləri keçirir. Bu tədbirlərdən biri də Şəmkir rayon icra hakimiyyətində keçirilib. Məlumata görə, əməliyyat nəticəsində icra başçısının sabiq birinci maviri, hazır ki, təhsil şöbəsinin müdiri Qüdrət Əliyev, baş memar İlqar Quliyev, şəhər icra nümayəndəsi Pərviz İbrahimov və Kommunal Məhsələr Kombinatının rəisi Temur Hacıyev əməliyyat nəticəsində saxlanılıb. İddialara görə, Şəmkir rayon icra hakimiyyətinin baş Alim Paşa Məmmədov da saxlanılıb. Qafqaz İnfo'nun yaydığı məlumata görə Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları Şəmkir rayon icra hakimiyyətinin saxlanılan başçısı Alim Paşa Məmmədov artıq Bakıya gətirilib. O, DTX-nın inzibati binasında dindirilir. Bugün Prezident İlham Əliyev BMT-nin Asiya və Sakit Okean üçün iqtisadi və sosial kommunikasiyasının 77-ci sessiyasında video formatda çıxış edib. Prezident deyib ki, Azərbaycan şərq-qərb, şimal-cənub, şimal-qərb nəqliyyat dəhlizləri kimi regional bağlantı layihələrinin icrasına mühüm töhfə verib. Hazırda Azərbaycan ərazisindən Asiyanı Avropa ilə birləşdirən şərq-qərb dəhlizinin tərkib hissəsi olacaq Zəngəzur nəqliyyat dəhlizi üzərində çalışır. Bu dəhliz Azərbaycana Avrasiyanın nəqliyyat və logistika mərkəzi kimi mövqeyini gücləndirməyə imkan verəcək. Prezident Asiya və Sakit Okean hövzəsindən olan tərəfdaş ölkələri bu regional layihənin potensialını nəzərdən keçirməyə dəvət edib. Ermənistan Dövlət Gəlirlər Komitəsi sədrinin müavini Şüşənik Nersisyanın əmri ilə Ermənistan-İran gömrük məntəqəsi bağlanıb. Bu barədə məlumatı Newsam saytı yayıb. Gömrük bağlandığı üçün Ermənistan-İran gömrük nəzarət keçib buraxılış məntəqəsinin ətrafına xeyli sayda yük avtomobili toplaşıb. Göstərişin verilməsinin səbəbi isə məlum deyil. Komitə də hadisə ilə bağlı rəsmi açıqlama yaymayıb. Azərbaycan Xarici İşlər Nazirliyi Çernobıl Atom Elektrik Stansiyasında qəzanın 35-ci il dönümü ilə əlaqədar bəyanat yayıb. Bəyanatda həmçinin Ermənistanda yerləşən Metsamor Atom Elektrik Stansiyasının bağlanması üçün çağırış da edilib. Bu fəlakətin geniş miqyaslı təsiri sübut etdi ki, atom elektrik stansiyalarının təhlükəsizliyi yalnız yerləşdikləri dövlətləri deyil, potensial risklərdən zərər çəkə bilən ətraf ölkələri də narahat etməlidir. Bu çərçivədə Ermənistandakı Metsamor Atom Elektrik Stansiyası ilə əlaqəli risklər beynəlxalq ictimaiyyət tərəfindən hər tərəfli şəkildə nəzərdən keçirilməlidir. Bu Atom elektrik stansiyası 1976-1980-ci illərdə Çernobıldə istifadə edilən oxşar texnologiya ilə inşa edilib və aktiv seismik zonada yerləşir. Köhnəlmiş texnologiya və mövqeyi Metsamoru dünyanın ən təhlükəli nüvə stansiyaları sırasına salır. Müxtəlif beynəlxalq təşkilatların bu obyekti bütün ölkə üçün təhlükə adlandıraraq xəbərdarlıq etmələrinə baxmayaraq, Ermənistan Metsamor Atom elektrik stansiyasının istismar müddətinin bitməsi
baxmayaraq hələ də ondan istifadə etməyə davam edir. 2020-ci ildə Avropa İttifaqı müasir beynəlxalq nüvə təhlükəsizliyi standartlarına tam cavab verəcək şəkildə təkmilləşdirilə bilməyəcəyinə görə növbəti dəfə Ermənistanı atom elektrik stansiyasına bağlamağa çağırıb. Metsamorun sismarı zamanı köhnəlmiş texnologiyalardan istifadə etmək və təhlükəsizlik qaydalarına riayət etməmək daha geniş bölgə üçün ciddi ekoloji problemlər yaradır. Bundan əlavə, yüksək dərəcədə zənginləşdirilmiş uran kimi nüvə materiallarının qaçaqmalçılıq hadisələrinin təkrarlanması və onun nüvə materiallarının düzgün fiziki qorunması ilə bağlı əlavə narahatlıqlar yaradır. Azərbaycan Xarici İşlər Nazirliyi bütün müvafiq beynəlxalq təşkilatları, nüvə təhlükəsizliyi və ətraf mühit məsələləri ilə məşğul olan vətəndaş cəmiyyəti institutlarına, eləcə də bölgə ölkələrini potensial fəlakətin qarşısının alınması barədə ictimaiyyətin məlumatlılığını artırmağa və Metsamor Atom Elektrik Stansiyasının bağlanması üçün səylərini səfərbər etməyə çağırır. Yaxın zamanda Rusiya və Ukrayna prezidentləri görüşəcək. Bu barədə Vladimir Zelenski özü məlumat verib. O deyib ki, Rusiya prezidenti Vladimir Putinlə görüşümüz olacaq. Zelenski artıq görüşün təşkil olunması üçün Rusiya prezident administrasiyası ilə əlaqə saxlandığını da deyib. Rusiyada ehtiyatda olan hərbiçilər xidmətə çağırılır. Bununla bağlı Rusiya prezidenti Vladimir Putin fərman imzalayıb. Fərmana əsasən ehtiyatda olan hərbi qulluqçular Rusiya Silahlı Qüvvələri və Rusiya Federal Təhlükəsizlik Xidmətinin tərkibində hərbi toplanışa çağırılırlar. Rusiyada Nazirlər Kabineti və yerli icra hakimiyyəti orqanlarına fərmandan irəli gələn məsələlərin həlli tapşırılıb. Fərman dərc olunduğu gündən, yəni aprelin 26-sından qüvvəyə minir. Türkiyədə daha bir FETÖ əməliyyatı keçirilib. Əməliyyat Türkiyənin İzmir şəhərində keçirilib. İstintaq İzmir və İstanbul Baş Prokurorluğu tərəfindən başladılıb. Əməliyyat nəticəsində 459 hərbiçi olmaqla 532 şəxs barəsində həbs qətimkan tədbiri seçilib. Saxlanılan hərbiçilər arasında Quru Qoşunları Komandanlığının, Türkiyə Jandarma Qüvvələrinin, Hava Qüvvələri Komandanlığı və Dəniz Qüvvələri Komandanlığının yüksək rütbəli hərbiçiləri var. Və sonda havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Havanın temperaturu Bakıda və Abşeron yarımadasında gecə 10-13, gündüz 17-19 dərəcə isti olacaq. Atmosfer təzyiqi 756 mm civə sütunundan 764 mm civə sütununa dək yüksələcək. Nisbi rütubət gecə 65-75, gündüz 40-45 faiz təşkil edəcək. Aprelin 20-sində Azərbaycanın əsasən şimal və qərb rayonlarında şimşək çaxacağı, arabir yağış yağacağı. Ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman olacaq, qərb küləyi əsəcək, ayrı-ayrı yerlərdə isə arabir güclənəcək. Havanın temperaturu gecə 11-16, gündüz 22-27, dağlarda gecə 5-10, gündüz 12-17 dərəcə isti olacaq. Metahəssas insanlar üçün sabah əlverişsiz hava olacaq, belə ki, Abşeron yarımadasında güclü xəzri küləcəyin əsəcəyi gözlənilir. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.